أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه أجمعين، أما بعد. السلام عليكم ورحمة الله وبركاته. Allah'ın rahmeti bereketi olsun üzerinize ey Allah'ın sevimli kulları. Değerli Müslümanlar, bugünkü mövzumuz bir Müslümanın psixoloqa getməsi barəsində olacaqdır. Yəni, bu nə qədər doğrudur və yaxud da ki, nə etmək olar? Kimi bir açıqlamaya çalışacaq. İlk öncə, yəni YouTube kanalımızda iştirakçısı olan, orada abunəçi olan bütün psixoloqlarımızdan, ola bilsin ki, psixiatrlərimiz də var, nevroloqlarımız da var. Onlardan buna görə üzr istəyirəm. Ola bilsin ki, danışdıqlarımda bəzi məqamlar onların xoşuna gəlməyə bilər. Amma siz bilin ki, biz tibbin inkişafı, tibbin varlığı üçün mübarizə aparan insanlardanıq ki, Allah subhanahu taala sizin zehninizə, əllərinizə güc qüvvət versin. Amma ki, burada necə ki, biz bütün sahədə yanlış olanları, doğru olmayanları çalışırıq ki, xalqımızı bu məsələdə ayıldaq, elə din sahəsində də belə. O sahədə də nə yanlış varsa, o yanlışa toxunulacaq. Yəni, oradakı səmimi, peşəsində peşəkar olan və doğru olanlar təbiidir ki, müstəsnadır. Onların da kim olduğunu Allah bilir və ona görə də burada bəzi məqamlar xətrinizə dəyməsin. Dəyərli müsəlmanlar, yəni psixoloq deyəndə biz bilirik ki, var psixoloq, var psixiatr, var nevroloq. Psixoloq məsləhətçidir. Yəni, sənin bir konfliktin var, evdə bir keçinməməzliyi var. Bunun üçün psixologa gedirsən, sənə məsləhət verir, yol göstərir. Amma psixiatr birinin başında bir problem var. Ola bilsin ki, halusinasiyalar görür, qəribə şeylər xəyallarına gəlir, görür və qeyri-adi hallar yaşayır. Psixiatr onu müalicə edir. Nevroloq birbaşa başa müdaxilə edir. Neyronlara müdaxilə edir, beyin damarlarına müdaxilə edir. Yəni, bu iki sahə, yəni psixiatrlə nevroloq həkimdir, konkret həkimdir. Müdaxilə edir insan bədəninə. Yəni, bunlar Allah qorusun, Allah qorusun. Kimin bir problemi olursa, hökmən, yəni bunlara müraciət olunmalıdır. Onların sahəsinə, onların da sahə özü də olduqca həssas və çox elm tələb edən sahədir. Yəni, bunlar ayrı. Yəni, o problem varsa, ora getmək lazımdır. Allah qorusun. Amma psixologa getmək barəsində isə, bəli, bunun əmması var. Niyə əmması var? Niyə haqqında danışmağa ehtiyac var? Çünki dövrümüzdə insanların əksəriyyəti öz peşəsindən su istifadə edir. Misal üçün, dindardır, yanına bir nəfər gedib ki, atam dünyasını dəyişib, bilmirəm nə etmək lazımdır, zəhmət olmasa gəlin bizə, gəl mənə kömək ol. Və o birinci ondan soruşur, harada işləyirsən? Niyə bunu soruşur? Çünki bundan nə qədər qan almaq lazımdır, onu bilsin. Bundan nə qoparda bilərəm? Bax, deməli, dərdini götürüb, dərman axtaran insana birinci onun cibinə baxır, onun maddi durumunu soruşur. Ki, yəni, mən bundan nələr qopardım, nə edim? Bax, birinci öz cibini düşünür. Bax, necə ki, dində belədir, necə ki, vəzifəlilərin əksəriyyəti, bax, bu durumdadır, hələ o cümlədən tibdə də təəssüflər olsun ki, hələ əksəriyyəti bu vəziyyətdədir. Yəni, xəstə ortada qalıb, hələ birinci soruşurlar, bundan nə ala bilərik? Adamları kimdir, haradadırlar? Bax, ona görə də dəyərli insanlar, bizim bu günümüz o qədər çətin olub ki,
Yəni insan bəzən düşünür də və bunun çarəsini tapa bilmir ki, biz nə edək? Kimin yanına gedəndə biz onunla necə danışaq ki, o mənə inansın, Allah üçün doğru yardım etsin mənə. Bax, o insanlar hər sahədə azdır, dəyərli insanlar. Çünki sahələrin inancla bağlı din olduğu üçün, əgər dində dindarlar bu vəziyyətdədirlərsə, indi gör dini bilgisi az olan, ahirət bilgisi az olan həkimmi və yaxud da ki, götürək məmurmu, vəzifəlimi, deputatmı, bunların ki, ahirətdən məlumatı azdır. İndi onun yanlış olması daha münasibdir qalmışdı ki, dindarın azğın olmasından. Çünki dindarın əlində ahirət kitabı var. O kitaba iman etdiyi halda belə aldadırsa, bunların aldatması insanın artıq qəbul etdiyi bir sahədir. Ona görə dəyərli insanlar, həqiqətən də gerçəyi tapmaq çox çətindir. Çünki psixoloqlarımızın da bəzilərini incələyəndə baxırsan ki, gənclərdir. Bax, diqqətli olmaq lazımdır. Gənc insanların əksəriyyəti ehtiraslıdır. Dünyaya həvəslidir. Bax, dünyaya həvəsli insanlar sənə çox da yaxşı məsləhət verə bilməyəcək. Çünki sənə ən doğru məsləhəti dünyanı anlayıb, artıq dünyadan əlini üzmüş insandan ala bilərsən. Baxırsan ki, psixoloqdur, qadındır. Öz pasiyenti ilə elə danışır ki, elə ehtiraslı danışır ki, pasiyenti bunun yanına gəlmişdi ki, ailəsinin dərdini həll etsin, bu onun ailəsində daha dərin izlər buraxır, daha ciddi konfliktlər yaradır. Çünki o öz pasiyenti ilə elə ehtiraslı danışıqlar danışır. Elə bəzənib, düzənib onun qarşısına çıxır ki, sanki bunlar evlənəcəklər kimi. Bu artıq sənin dərdinin dərmanını axtarmır. Bu öz dərdinə dərman axtarır. O digəri isə Avropa ölkələrini gəzir, oradan video görüntülərini göstərir və öz pasiyentlərinə səslənir. Deyir, siz də həyat yaşayırsınız. Həyat budur, gəzmək lazımdır, yeyib içmək lazımdır, həyatdan zövq almaq lazımdır. Baxın, ha, bu insanların əslində özlərinin psixoloji durumları pis deyil, vəziyyətləri yaxşı deyil. Onların özünü müalicə etmək lazımdır ki, sən öz pasiyentlərinlə bu nə danışıqdır danışırsan? Sən bunlara həyata bağlamaqdansa, sən bunları daha da naümid edirsən. Ona görə də dəyərli insanlar, yəni əgər bir müsəlman özünə hökmən bir psixoloq seçmək istəyirsə, yaşlı birisini tapsın. Yaşlı birisini. Həyat təcrübəsi olan. Yəni o sənə bir ağsaqqal, ağbircək məsləhəti verəcək birini tap. Çünki sən xəstə deyilsən ki, xəstə deyilsən ki, o elmi ilə səni müalicə etsin. Sənə elm lazım deyil burada. Burada sənə lazım olan məsləhətdir. Həyat təcrübəsi olan birisi sənə yardım etsin, səni vəziyyətdən çıxartsın. Ona görə də biraz yaşı olan birisini tapmaq lazımdır. Buna da ki, ehtiyac varsa. Amma mən özüm şəxsən sizi tamam başqa bir istiqamətə götürmək istəyirəm. Başqa bir yerə aparmaq istəyirəm. Heç bir psixoloqun yanına deyil. Yenə deyirəm, psixoloq dostlarımız inciməsinlər. Mən sizə psixoloqu tövsiyə etməzdim. Mən sizə tövsiyə edərdim. Əgər sənin evində bir sıxıntı varsa, ailənlə, övladınla, ata-ananla keçizməməzliyin varsa, bir problem yaşayırsansa, sən ilk öncə, ən birinci, Rəbbinlə otur dərdləş, psixoloqa getmə, Rəbbinə get. Rəbbinə get, Rəbbin də uzaqda deyil. Amma sənin Rəbbin sakit bir yerdədir. Sakit bir yerdə. Çəkil sakit bir guşəyə. O evində də ola bilər, çöldə də ola bilər.
Amma orada heç kəs olmasın. Heç bir telefon da olmasın. Dəstəmaz al. İki rükət namaz qıl. Allaha yalvar. Allaha yalvar ki, ey Rabbim Allah, dünyamda sıxıntım var. Bu sıxıntı mənim dinimə də təsir edir. Və ailəm pozulur. Və mən uçuruma doğru gedirəm. Allahım, mənəm mi müqəssir? Məni düzəlt. Ailəmdirsə müqəssir, Allahım onu düzəlt. Anamdır, atamdırsə Allahım onları düzəlt. Bax, ey Allahın qulu, sənin dərdivin ünvanı Allahdır. Necə ki, Allahın Rəsulu sallallahu aleyhi və səlləmin xəstə yanına gedəndə dediyi dualardan idi. Allahın Rəsulu belə dua edərdi. İzhəbəl bəs, Rabbin nəs, işvə əntə şəfi, lə şifəə illə şifəukə, şəfəun lə yuqadiru səqmə. Ey mənim Rəbbim Allah, ey bütün aləmlərin Rəbbi Allah, sıxıntını bizdən qaldır. Şəfa ver. Sən ki, şəfa verənsən. Sənin şəfandan başqa şəfa yoxdur, Allahım. Bizə elə şəfa ver ki, bir daha o xəstəliyimiz geri qayıtmasın. Ayşə radiyallahu anha bu zikri bizə çatdırmışdı. İmam Buxari də bunu səhih sənəd ilə rəvayət etmişdir. Bəli, baxın, əslində burada ərəbcə deyilən söz deyil. Burada sözün mənasını anlamaqdır. Ki, ey aləmlərin Rəbbi, daha doğrusu üzr istəyirəm, insanların Rəbbi, Rabbin nəs, insanların Rəbbi, sıxıntını bizdən apar. Deməli, Allahdır sıxıntını aparan. Və sonra deyir, şəfa verən ki, sənsən. Və sənin şəfandan gözəl şəfa yoxdur. Deməli, başqa şəfalar da var. Deməli, psixoloq da sənə nəsiyyət eləyə bilər. Həkim də sənin dərdinə dərman edə bilər. Allah kimisi yoxdur. Çünki Allahın etdiyi dərd tamamilə düzəlir. Bax, sənə tövsiyə olunur. Birinci, get Rəbbinin yanına. Rəbbin də uzaqda deyil, bayaq danışdığımız kimi. Tək ol ancaq. Çünki səninlə Rəbbinin arasına başqası girirsə, o səmimiyyət itir. Səmimiyyət itir. Bir də ki, insanın öz içində yaranmış o duyğular, o hisslər pozulur. Başqasının baxışları ilə, eşitməsi ilə. Sən və Rəbbin, inan ki, sən necə dərdinə dərman tapıldığını görəcəksən. Amma tələsmə. Həmən istəyən kimi baş verməsini istəmə. Çünki ola bilsin ki, biz həyatımızda bəzən elə səhvlər buraxırıq ki, Allah bizi imtihana salandan sonra düzəlirük, amma problemimiz həmən düzəlmir. Biraz zaman istəyir. Ona görə də heç kəs dərdinin həmən düzəlməsinə, o vaxtı baş tutmasını istəməsin. Allahdan istə, Allah sənə yol göstərəcək. Və sonra, hadisə barəsində düşün. Yəni, bu sənə bir müsülmanın tövsiyəsidir. Ki, bu yolu bir yoxla, bəlkə bu yolla, daha doğrusu, ən etibarlısı elə budur, sənə görə deyilir ki, yəni, bir yoxla birinci bunu, getmə kiminsə yanına. Çünki hər kəs həyatı öz başa düşdüyü kimi sənə yol göstərəcək. Psixoloq da özünün anladığı kimi sənə yol göstərəcək. Çünki o psixoloqun özü də insandır. Onun da həyatında yaşadıqları onun başında iz buraxıb. Ola bilsin ki, o da öz ailəsində sıxıntısı var. Sənin məsələvi öz sıxıntısı ilə eyniləşdirib sənə yol göstərir. Misal üçün, kişidir, həyat yoldaşı ilə problemi var. Qadın gedib onun yanına məsləhət istəyir, qadına acılıyır. Çünki özü də evində problem yaşayır.
və səni də o yerə qoyur ki, elə sənin də həyat yoldaşın mən çəkəni çəkir. Kimi sənə baxır? Amma Allah isə sənin Rəbbindir. O səni yaradıb, sən nütfə halından olandan o səni düzəldib. Və o sənin ən incə dərdini bilir. Və o bilir ki, problem səndədir, yoxsa onda. Və yaxud da ki, heç birisdə problem yoxdur. Problem şeytandadır. Problem şeytandadır. Ona görə də sən Rəbbinlə bunu danış. Sonra, dəyərli insanlar, dəyərli dindarlarımız, övladları evləndirəndə, kəbin kəsəndə telefonla kəbin kəsməyin. Kəbini valideynlərin gətirdiyi xəbərlə də kəsməyin. Qızım üçün kəbin kəsdirirəm. Hanı qızın? Evdə. Evdə nə edir? Sən onu gətirməlisən. Kəbin kəsən şəxsin yanına. O, onu nəsihət etməlidir. Evlənməmişdən qabaq. Oğlanı da, qızı da. Və ikisinə də haqlarını deməlidir. Bizim ən böyük problemimiz hüquqlarımızı bilməməkdir. Hüquqları bilmək lazımdır. Yəni, bir evə gəlmiş qızdan o evdə nə tələb oluna bilər? Hüquq bilinməyəndə, belə olur da, necə ki, keçmişdə deyərdilər, gəlin evin süpürgəsidir. Sən də deməli süpürgə olmuşsan və sən özündən sonrakini də süpürgə edəcəksən. Bu nə həyat oldu ki? Onun anası, atası onu süpürgə olsun deməyə böyətmişdi. Və yaxud da ki, oğlan. Oğlandan qız nə tələb edə bilər? Hara qədər tələb edər? Bu oğlan dövlət başçısı deyil ki, sən ondan hər şey istəyəsən. Deməli, başa salmaq, nəsihət etmək lazımdır ki, ailə hər şəxsin öz ambisiyaları üzərində qurulmur. Ailə qurban verməklə davam edir. Qurban verməyi bacarmasan, ailən dağılacaq. Amma qurban verdikcə ailən davam edəcək. Və o insanları ölümdən sonrakı həyat ilə qorxutmaq lazımdır. Hələ həyata başlamamış. Necə ki, bəziləri bəzən reaksiya verir. Deyir, bəlkə belə deməyəsən. Xeyr, belə demək lazımdır. Biz nikahı bu şəkildə qıyırıq. Oğlan və qız iştirak edir. Və bir də qızın atası və bir də iki şahid. Bu 5 nəfər olmasa kəbin kəsilməməlidir. Telefonla kəbin kəsilməz. Elə telefonla kəbin kəsilir. Qız da haqqını bilmir, oğlan da haqqını bilmir. İkisi də haqsızlıq edir və qəlbləri sınır, qəlb sınırından sonra sevgi sınır və ondan sonra bunlar bir daha barışmayacaq düşüncəsi ilə ayrılırlar. Halbuki başa salınmalıdır. O insanlar başa salınmalıdır ki, ey gənclər, siz cənnətdə deyilsiniz, siz dünyadasınız. Yəni, sənin həyat yoldaşımın bugün olmaya bilər. Hökmən deyil tələb edəsən. Və yaxud da ki, sənin həyat yoldaşın bugün o işi görməyə bilər. Ola bilsin ki, onun fiziki durumuna görə, xəyallarına görə nə baş verir onun içində, onu sən bilməyə bilərsən və bir-birini güzəşt etməklə bu davam edir. İşi o yerə çatdırma ki, başqası sənin ailə məsələvi həll etsin. Sən bilginən ki, sən bir psixologa gedirsənsə, o sənin ailə məsələvi ola bilər daha da uçuruma aparsın yanlış metoduna görə. Yanlış metoduna görə. Və ona görə də o yerə çatdırma. Bunları başa salmaq lazımdır evlilikdən öncə. Çünki evləndikdən sonra o nişanlı vaxtı olan sevgi var. Onlar elə başa düşürlər ki, sonuna qədər belə olacaq. Əslində sevgi deyilən bir şey nisbidir. Dəyişkəndir. Sevgilərin içində yalnız Allah sevgisidir, ülvidir. Allah qulunu təmənnasız sevir. Allahın sevgisinin misli bərabəri yoxdur. İnsanlar içərisində isə ən təmiz sevgi ananın övladı olan sevgisidir. Ondan başqa sevgilərin də hamısının marağı var. Marağı var, o sevgi var. Marağı itəndən sonra sevgi deyir. Ya sənin gözəlliyinə vurulub, sənin gözəlliyinə bir xələl gəldikdən sonra bu artıq başqasını sevməyə başlayacaq. Və yaxud da ki, sevgi aşağı düşəcək. Ümumiyyətlə, hər şey hamında belədir. Yəni, sevgi maraqlandır.
Bəzən maraq üst-üstə düşməyəndə sevgi aşağı düşür. Amma daha sevmir demək deyil. Bunlar başa salınmalıdır ki, o yenə səni sevəcək. Sevgi gedir, gəlir. Dəyişir. Vəziyyətə görə dəyişir. Təsəffür et. Allahın Rəsulu sallallahu aleyhi və səlləm Ayşə radiyallahu anhaya deyir ki, Ayşə, sən məni haçan çox sevirsən, mən onu bilirəm. Haçan da məni sevmirsən, onu da bilirəm. Deyir, nə bilirsən? Deyir ki, sən haçan məni çox sevirsən, mənə ey Allahın Rəsulu deyə müraciət edirsən. Amma haçan mənə qarşı qəzəbli olanda, mənə deyirsən ki, ey Məhəmməd, Məhəmməd, mənə adımla çağırırsan. Ayşə radiyallahu anha gülümsəyir, deyir, düz deyirsən, ya Rasulallah. Hə, deyir, bax, görürsə, mən bilirəm. Baxın, bizim ən ideallarımız, həyat yoldaşı anamız sayılır, Ayşə radiyallahu anha. Onun rəsulu isə insanların ən şərəflisi, ən qiymətlisidir. Amma onun ailə durumu görürsənmi, bəzən sevir, bəzən sevmir. Hə, bəzən bu cür olması bu demək deyildir ki, xəyanət edir. O xəyanət deyil ki, insandır, bizim qəlbimiz var. Qəlbdir, tez-tez dəyişir. Bəzən belə, bəzən belə. Bunu bu cür qəbul etmək lazımdır. Gəncləri bunu başa salmaq lazımdır. Və ona görə də, dəyərli insanlar, bu işin başında Allahdır. Allaha yalvar. Və gəncləri evləndirərkən hüquqlarını başa sal, nə istəyə bilərsən, nə tələb edə bilərsən və hadisələr baş verəndə böyükləri məsələyə qatma, hər məsələdə böyüklər qatılmasın, hətta valideynlərə tövsiyə olunur. Övladlarının ailə məsələsində bir hadisə olanda kənara çəkilsin, özünü eşitməməzliyə, bilməməzliyə vursun, çünki onların öz arasında bu daha rahat həll olur. Amma valideynlərin müdaxiləsi işi daha da ağırlaşdırır. Ümumiyyətlə, konflikt belədir. Konflikti öyrənənlərin sayı çoxala-çoxala konflikt daha da dərinləşir. Baxın, böyük nəsillərdə niyə konfliktlər də uzun çəkir? Çünki çox adam müdaxilə edir. Amma iki nəfərin arasında konflikt baş verəndə bir günün ərzində məsələ bitir. Bir hədiyyə ilə, bir yeni gözəl bir baxışla, gözəl sözlə məsələ həll olur. Amma ətraf buna müdaxilə etdikcə işi dərinləşdirir, nifrəti artırırlar. Ona görə də, yəni, valideynlər də, böyüklər də biraz kənara çəkilməsi tövsiyə olunur. Ki, bunların işi gedib psixoloqa çatmasın. Daha da bunlar ictimailəşməsin. Sosial şəbəkələrə gedib düşməsin, çünki getdikcə bu dərinləşir və dərinləşdikcə ümidlər azalır. Və sonra bunun yolu Allahın kitabıdır. Bax, qəzəblənmisən, narahatsan, sıxıntı yaşayırsan, Allahın kitabını götür. İnan ki, dəstəmaz al, Allaha dua et. Dinən, ey mənim Rəbbim Allah, endirdiyim bu ayələrin içində, mənim qəlbimə təsəlli verəcək ayələri çıxart qarşıma. Sən inan Allaha, götür Allahın kitabını oxu. Gör necə rahatlıq tapırsan. Və özünü qınayacaqsan sonunda. Deyəcəksən ki, çaş ki, mən o sözü deməyəydim. Bax, insan haçan ki, özünü qınayır. Bax, o zaman sən problemi tapmışsan deməkdir. Nə qədər ki, mən düzəm deyirsənsə, sən düz deyilsən. Çünki, sən sevdiyin birisi ilə konflikt yaşayırsan. Necə düzsən ki? Ənam surəsi 17-ci ayədə Allah subhanətə alə belə buyurur. وَاِنْ يَمْسَسْكَ اللّٰهُ بِضُرِّنْ فَلَا كَيْشِفَ لَهُ اِلَّا هُ Əgər sənə bir sıxıntı baş verərsə, sən bilginən ki, o sıxıntını səndən Allahdan başqası qaldıra bilməz. Bax, biz belə ayələri oxuduqca, və bizim qəlbimiz rahatlanır ki, bu Allahdadır. Allah bunu düzəldəcək. Və Allah Subhanahu buyurur: "Və izə səələkə ibadə anni fə inni qarib, ucibu dəvətəd-dəa." Əgər qullarım məni səndən soruşsa, onlara de ki: "Mən sizə yaxınam." Allah deyir ha. "Kim mənə dua edirsə, mən ona yaxınam, eşidirəm."
Bakara suresi 186. ayeti. Ona göre de değerli insanlar, Allah'ın kitabını okudukça insan rahatlık tapır. Rahatlık tapır. Çünkü onun özünde bir şefa vardır. Düzdür, cahiller bunu da yanlış başa düşür. Gedirler dua yazdırırlar. Sonra deyirler ki Allah buyuruyor ki Kur'an şefadır. Kur'an şefadır. Allah için okuyanlara sen okudukça şefa tapırsan. Yoksa yazıp boynundan asmakla değil. Necə ki, El-İsra suresi 82. ayada Allah subhanahu ta'ala buyurur. وَنِنَزِّلِ مِنَ الْقُرْآنِ مَا هُوَ شِفَاءٌ وَرَحْمَةٌ لِلْمُؤْمِنِينَ وَلَا يَزِيدُ الظَّالِم۪ينَ اِلَّا خَسَارًا. Biz bu Kur'an'dan ne indirdikse, o müminlerin şefasıdır ve rahmetidir. Kimsin? Lil-mu'minin, iman edenler için. Demeli Kur'an ayeleri iman edenlerin şefasıdır, rahmetidir. Ve ardında deyir, zalimlere geldikte ise ancak onların husranını artırar. Ha, bas bu necə olur? Demeli mümin Kur'an'ı okuyur ki şefa tapın. Zalim ise Kur'an ayesinden yanlış istifade edilir, husranını artırır. Ne edir? Dua yazır. Pul alır, cibine koyur. Ha, bak, husranı artır, günahını artırır. Demeli ona göre de Allah subhanahu teala buyurur ki, mümin olanlara rahmettir Kur'an. Kul huve lillezine amenu hudan ve şifa. Fussilet suresi 44. aya. De, Kur'an en doğru yolu gösterir ve hem de şefadır. Demeli senin aile konfliktin varsa Allah'ın kitabını götür, iman ile, teselli ile oku, gör kalbin nece rahatlık tapacak ve yolu da sana gösterecek. Orada sana demeyecek ki, filan şey apar, filan yere koy. O sana cenneti öğretecek. Cehennemin yollarını gösterecek ki, ey Allah'ın kulu, sabirli olsan cennete gedersin. Ve cennette hele hemen ailenle saadet yaşayacaksan, hele hemen ailenle, dünyada razılaşmırdın ha. Daha çok seveceksen, çünkü sizin aranızda olan şeytan artık olmayacak. Eğer Allah seni onun için seçipse dünyada, demeli siz birbirinize münasipsiniz. Onda ne yanlışlık varsa, demeli hele o kadar da sende yanlışlık var. Hele ona göre de Allah sizi münasip bilip birbirinize. Razılaşın birbirinizle. Başka yerlere gitmeyin. Derdinizin dermanını başka yerde aktarmayın. Dəstəmaz al, iki rükət namaz kıl. Rəbbinə yalvar, səmimi yalvar. Kövrək halda yalvar. O sənin dərdi və dərman edəcək. Sonra onun mübarək kitabını götür, oxu. Və oxuyarkən sən o təsəllini tapacaqsan. İçindəki şeytan qaçacaq. Sən düşünmə, ha şeytan ondadır. Şeytan ikinizdədir. Sen hele onun üzerine atma, böyle hele böyle baş verir, onda cin var, ona nasıl olup, sana da olup, ikinize de olup. Bir tərəfli olsaydı eğer, birce onda olsaydı sen düzelerdin. Sen deyirdin ki o düz başa düşmür, şer var onda. Bir saatten sonra gelirim, söhbət ederim. Demeli sen de devam edirsense ikizde de bir şeyler var. İkiz de okuyun Allah'ın kitabını, temizlenəcəksiniz. Değerli insanlar. Bəli, psixoloqa getmək normaldır, icazəlidir, amma tövsiyə olunur ki, seçərkən biraz ahıl birilərini seçmək lazımdır. Özünə çəki düzən verib, bərbəzəyləyib, sənin qabağına çıxanın marağı başqa yerdədir. Yəni, biraz ahıl insanlarla hüquqi məsləhət al və yaxud da ki, ailə məsləhətini al. Amma ki, mən şəxsən sizə bunu bayaqdan danışdıqlarımı tövsiyə edərdim. Heç bir psixoloq deyil. Allahı və onun kitabını tövsiyə edirdim. Vəssəlamu aleykum və rəhmətullahi və bərəkətuhu.